Azərbaycan televiziyasının efirində xəbərlərin növbəti buraxılışıdır. Studiyada Dilarə Səlim, hər vaxtınız xeyir olsun. Prezidentin mətbuat xidmətinin məlumatını təqdim edirik. İyulun 12-sində Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Antony Blinken ölkəsinin Ermənistan ilə Azərbaycan arasında sülh müqaviləsi üzrə müzakirələrə davamlı dəstəyini ifadə edib və danışıqlar prosesində yaradıcı və qarşılıqlı güzəşlərə əsaslanan yanaşmanın vacibliyini qeyd edib. O, Laçın sərhəd gömrük buraxılış məntəqəsi vasitəsilə keçidin önəmini vurğulayaraq dayanıqlı sülhün əldə edilməsi üçün danışıqlardakı müsbət dinamikanın saxlanılmasının əhəmiyyətinə toxunub. Prezident İlham Əliyev Azərbaycanın Ermənistanla münasibətlərin normalaşdırılması məqsədi daşıyan sülh gündəliyinə sadiqliyini və iki ölkə arasında sülh müqaviləsinin təşəbbüskarı olaraq onun imzalanmasını dəstəklədiyini vurğulayıb. Dövlətimizin başçısı Antony Blinkenin və Amerika Birləşmiş Ştatları hökumətinin iki ölkə arasında sülh gündəliyinin irəli aparılmasına göstərdiyi davamlı dəstəyinin yüksək qiymətləndirildiyini qeyd edib və yaxın günlərdə Ermənistan tərəfi ilə yüksək səviyyədə növbəti görüşün keçiriləcəyini bildirib. Prezident İlham Əliyev Laçın sərhəd gömrük buraxılış məntəqəsi vasitəsilə humanitar yüklərin, fərdi keçidlərin və tibbi təxliyənin normal qaydada təşkil olunmasına baxmayaraq, 15 iyun tarixində Ermənistan tərəfindən törədilmiş silahlı təxribatı və Beynəlxalq Qızıl Xaç Komitəsinin müşahidəti ilə həyata keçirilən humanitar daşımalarda qaçaq malçılıq hallarının aşkar edildiyini diqqətə çatdırıb və bu xüsusda araşdırmaların aparıldığını vurğulayıb. Prezident İlham Əliyev iyulun 13-də İsrail dövlətinin müdafiə naziri Yoav Qallantı qəbul edib. Yoav Qallant İsrailin baş naziri Benyamin Netanyahu'nun salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını İsrailin baş nazirinə çatdırmağı xahiş etdi. Söhbət zamanı dövlətimizin başçısı ilə İsrailin müdafiə naziri arasında bu il Münxendə keçirilən görüş xatırlandı. İki tərəfli münasibətlərin inkişafından, o cümlədən hərbi texniki sahədə əməkdaşlıqdan məmnunluq ifadə edildi. İsrail prezidenti İshak Herzog'un Azərbaycana səfərinin əlaqələrimizin inkişafında rolu qeyd olundu. Görüşdə Azərbaycanın İsraildə səfirliyinin açılmasının əməkdaşlığın genişləndirilməsi baxımından önəmi vurğulandı. İyulun 13-də baş nazir Əli Əsədovun yanında Gədəbəy rayonunun Söyüdlü kəndində vəziyyətin araşdırılması üçün yaradılmış komissiyanın ikinci iclası keçirilib. Baş nazir Əli Əsədov bildirib ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin iyulun 11-də 2023-cü ilin 6 ayının sosial-iqtisadi yekunlarına həsr olunmuş müşavirədə Gədəbəy rayonunun Söyüdlü kəndində iyunun 20-sində yaranmış narahat edici və xoşagəlməz hadisə ilə əlaqədar monitorinqlərin aparılması və mövcud vəziyyətin qiymətləndirilməsi üzrə komissiyanın fəaliyyətinə dair dövlətimizin başçısı iradlar bildirərək müvafiq tapşırıq verib. Verilən tapşırığın təxirə salınmadan icrası ilə əlaqədar komissiyada aşağıdakı məsələlərə baxılıb. Komissiyanın sədri, Ekologiya və Təbii Sərvətləri naziri Muxtar Babayev Söyüdlü kəndində tullantıxana sahəsində və ətraf ərazilərdə aparılmış monitorinqlərin nəticələri barədə geniş məlumat verib. Baş nazir Əli Əsədov Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən şirkətin fəaliyyət göstərdiyi ərazidə 2018-ci ildən bəri monitorinqin aparılmamasını ciddi nöqsən adlandırıb. Bildirib ki, nazirlik öz səlahiyyətlərinə aid olan dövlət nəzarət funksiyalarını layiqincə yerinə yetirməyib. Başnazir icra hakimiyyəti orqanları ilə razılaşdırmadan tullantı ambarında müxtəlif illərdə 3 dəfə inşaat işlərinin aparılması, tullantı su ambarının tikintisinə dair layihə sənədlərinin ekspertizadan keçirilməməsi, bəndin dayanıqlığının qiymətləndirilməsinin aparılmaması, tullantı ambarının istismar imkanlarının artırılması ilə əlaqədar şirkət qarşısında heç bir tələbin qoyulmaması, tullantı sularını nəql edən boruların sanitar mühafizə zonası müəyyənləşdirməməsi, məhdudlaşdırıcı hasarların çəkilməməsi, boru xətti boyu və tullantıxana sahəsində məlumat verici və qadağan edici lövhələrin quraşdırılmaması və digər nöqsalların ciddi araşdırılması və aradan qaldırılması ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə və Fövqəladə Hallar Nazirliyinə tapşırıqlar verib.
Qeyd olunub ki, ərazidə fəaliyyət göstərən müəssisədə ekoloji və geoloji audit aparılması məqsədilə beynəlxalq şirkət müəyyənləşdirilərək dəvət olunsun və onun yaxın günlərdə ölkəmizə səfəri gözlənilir. Bu şirkət tərəfindən ətraf mühit, təhlükəsizlik və sağlamlıq məsələləri qiymətləndiriləcək. İclasda həmçinin aparılan monitorinqlərin nəticələrinə dair komissiya üzvlərinin məruzələri dinlənilib. Səhiyyə nazirinin müavini Nadir Zeynalov bildirib ki, Söyüdlü kənd və müəssisə ətrafında yerləşən yaşayış məntəqələrində müvafiq müayinələr və monitorinqlər aparılır. Kənd Təsərrüfatı Nazirinin müavini Sarvan Cəfərov qeyd edib ki, Söyüdlü kəndində və ətraf ərazilərdə heyvan sağlamlığı, arıcılıq, bitkiçilik, bitki mühafizəsi və torpaq münbitliyi sahələrində monitorinqlər həyata keçirilib, kompleks müşahidələr aparılıb, örüş otlaq sahələrinin və təsərrüfatların mövcud vəziyyəti qiymətləndirilib. Başnazir aparılan monitorinqlərin daha da sərtləşdirilməsi və mütəmadi qaydada keçirilməsi ilə bağlı tapşırıqlarını verib. Ələsədəf Söyüdlüdə təbiətə, insanların sağlamlığına yaranmış təhlükəni nəzərə alaraq, şirkətin fəaliyyətinin müvəqqəti olaraq dayandırılması ilə bağlı qərar qəbul etdiyini deyib. Cəlb edilmiş beynəlxalq şirkət tərəfindən aparılacaq qiymətləndirmənin nəticələrinə və veriləcək tövsiyələrə uyğun olaraq işini təşkil edəcəyi təqdirdə müəssisənin fəaliyyətinin bərpa edilməsi məsələsinə baxıla bilər. Başnazir qeyd edib ki, ərazidə fəaliyyət göstərən şirkət tərəfindən növbəti dövrdə istehsalatda müasir texnika və yeni texnologiyaların tətbiqi təmin edilməlidir. Bildirilib ki, bu müddət ərzində müəssisə müəyyən edilən bütün nöqsanları aradan qaldırmalı, fəaliyyətini müvafiq qanunvericiliyin tələblərinə uyğun qurmalıdır, o cümlədən işçilər qarşısında sosial öhdəliklərini yerinə yetirməlidir. Vurğulanıb ki, beynəlxalq şirkətlər cəlb edilməklə mövcud tullantı ambar və gölün bəndinin dayanıqlığının yoxlanılması və istifadə imkanlarının qiymətləndirilməsi, həmçinin ərazidə fəaliyyət göstərən şirkətin sosial korporativ öhdəlikləri çərçivəsində yerli icmalarla münasibətlərin yaxşılaşdırılması, həbələ bütün digər məsələlərin həllində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəhbərliyi və komissiyaya üzv olan dövlət qurumlarının iştirakı ilə əlaqələndirilmiş şəkildə ciddi və mütəmadi iş aparılmalıdır. Eyni zamanda Səhiyyə Nazirliyinə aidiyyatı üzrə daimi nəzarətin həyata keçirilməsi və kənd əhalisinin, o cümlədən müəssisədə çalışan əməkdaşların vaxtaşırı dispenserizasiya olunmalarının təmin edilməsi ilə bağlı Səhiyyə Nazirliyinə göstəriş verilib. Başnazir komissiya üzvlərinin yaxın günlərdə Söyüdlü kəndinə bir daha səfər etmələri ilə bağlı tapşırıq verib, kənd sakinlərinin müraciətlərinin ən ciddi şəkildə araşdırılmasının davam etdirilməsinin zəruriliyini vurğulayıb. İki gün sonra Prezident İlham Əliyevin Brüsseldə Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistan Başnaziri Nikol Paşinyan arasında növbəti görüşü təşkil olunacaq. Bu barədə açıqlama verən Xarici İşlər Naziri Ceyhun Bayramov müzakirə olunan məsələlərə də toxunub. Liderlər formatında görüş keçirilərkən Ermənistan-Azərbaycan postmünaqişə gündəliyinin bütün mövzuları üzrə danışıqlar gedir, fikir mübadiləri aparır. Burada bir sıra istiqamətlər var. Təbii ki, bu sülh müqaviləsi üzrə aparılan danışıqlarda delimitasiya prosesi, kommunikasiyaların açılması və o cümlədən, yəni müxtəlif mövzular, o cümlədən humanitar mövzular da müzakirə olunur liderlər arasında. 2026-cı ilədək Qarabağ İqtisadi rayonu üzrə 66 min sakinin qayıdışı nəzərdə tutulur. Ağdamın Dirçəlişi adlı konfransda bu barədə məlumat verilib. Bildirilib ki, azad olunan ərazilərimizdə mina təhdidi məsələsi beynəlxalq təşkilatların gündəliyində saxlanılmalıdır. Ətraflı əməkdaşımız Nuray Mustafanın reportajında. Diplomatların Ağdama səfəri Şəhidlər Xiyabanını ziyarətlə başladı. İşğaldan azad olunan ərazilərə səfərlər həm erməni vandalizmini, həm də aparılan bərpa quruculuq işlərini görmək imkanı yaradır.
Ağdam Konferans Mərkəzi bu dəfə Ağdamın dirçəlişi fonunda bu ərazilərdə aparılan bərpa quruculuq işləri ilə bağlı müzakirələrə ev sahibliyi etdi. Bu dəfəki görüş ötən il Şuşada keçirilən müşavirənin növbəti mərhələsidir. 30 il ərzində Azərbaycan diplomatiyasının qarşısında duran əsas məqsədlərdən biri ölkəmizə qarşı işğal, etnik təmizləmə siyasətini beynəlxalq ictimaiyyətə çatdırmaq, beynəlxalq təşkilatların gündəliyindən çıxarılmasına imkan verməmək, onun hüquqi təməlini və bazasını gücləndirmək idi. Konfransda bildirildi ki, ərazilərimizdə törədilən dağıntılar hərbi cinayətlərin günahkarları cəzasını almalıdır. Azərbaycan dövlətinin çox böyük potensialı var. Azərbaycan dövləti ən yüksək standartlarla Qarabağımızı bərpa etməyə qadirdir. Bunu edəcək, tez bir zamanda edəcək və keyfiyyətlə edəcək. Və buna nə qədər resurs lazımdırsa Azərbaycan dövləti bunu əsirgəməyəcək. Və 2023-cü ildə ölkəmizin sosial-iqtisadi inkişafı buna imkan verdi. Dövlət büdcəmiz yenidən baxıldı və cənab prezident qeyd etdiyi kimi dövlət büdcəmizin yenidən baxılmasının 3.1 milyard manat artırılmasının bu məbləğin mütləq əksəriyyəti Qarabağın dirçəlməsinə və ordu quruculuğuna yönəliləcək. Hazırda isə prioritet məsələ böyük qayıdışın reallaşmasıdır. Bunun üçün ərazilər minalardan təmizlənir, yeni infrastruktur qurulur. Elə Ağdamda olduğu kimi. Sosial infrastruktur baxımından 2026-cı ilin sonuna dək Qarabağ İqtisadi Rayonu üzrə Ağdam və Füzuli şəhərlərində 8 yaşayış məhəlləsinin, Hadrut və Suqovuşan qəsəbələrinin və 32 kəndin tikilməsi planlaşdırılır. Bunlardan biri artıq Talış kəndində birinci faza üzrə 20 fərdi yaşayış evi və 10 qeyri yaşayış obyektinin tamamlanaraq keçmiş məcburi köçkünlərə təhvil verilməsi artıq başa çatmışdır. Bununla yanaşı hal-hazırda 4 məktəb layihəsi həyata keçirilir. Tərtər rayonunun Suqovuşan tam orta məktəbində bərpa işləri yekunlaşmışdır. Talış kəndi, tam orta məktəbi və uşaq bağçası artıq istifadəyə verilmişdir. Ağdam şəhərində 2, Füzuli şəhərində isə 1 uşaq bağçası üzrə layihələndirmə işləri aparılır. Qarabağ İqtisadi rayonu daxilində ərazilərin 18,1% minalar və digər partlamamış hərbi sursatlardan təmizlənib. Proses artıq yerli istehsal olan texnikalar, eyni zamanda xüsusi təlim keçmiş çovullar da cəlb edilib. 2, 1, başlayış! Bizim ən böyük problemimiz keçmiş təmas xəttidir ki, oranın da həcmi 148 min hektara yaxın ərazidir. Bu ərazi illər boyu minalanıb. Bu ərazilərdə problem həm minaların sıxlığı, minalardan başqa metalla çirklənmə, qəsdən metalla çirklənmə və ərazidə qurulan səngərlər, hərbi istehkamlar, yəni oranın reliefidir. Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə 10 avtomobil yolu layihəsindən 4-ü artıq tamamlanıb. 2 dəmir yolu layihəsi həyata keçirilir. 4 məktəbin tikintisi aparılır. 2 mərkəzi xəstəxana inşa olunacaq. Bununla yanaşı dini məbədlər, mədəniyyət nümunələri də yenidən qurulur. Pənahəli xanın Şah Sarayı və Şahbulaqda da yaxın vaxtlarda təmir işlərinə başlanılacaq. Konferansdan sonra qonaqlar Ağdam şəhərində yenidən qurma işləri ilə tanış oldular. Nuray Mustafa, Xalid Əliyev, Röya Qarabağlı, AzTV Xəbər. İyulun 13-də saat 20 radələrində Kəlbəcər rayonu Çopurlu kəndində arıcılıq təsərrüfatı ilə məşğul olan 1964-cü il təvəllüdlü Əliyev sahib İsa oğlu minaya düşüb. Daxili İşlər Nazirliyinin məlumatına görə hadisə rayonun Seyidlər kəndi ərazisində baş verib. Hadisə nəticəsində sahib Əliyev xəsarət alıb. Baş prokurorluq hadisə ilə bağlı məlumat yayıb bildirib ki, Əliyev sahib İsa oğlunun Kəlbəcər rayonunun Seyidlər kəndi ərazisində mina partlayışı nəticəsində ayağından xəsarət alması faktı üzrə Kəlbəcər rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır.
Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın yalan paylaşımını ifşa edib. Ararat Mirzayan Twitter hesabında Qarabağdakı humanitar vəziyyət səbəbiylə vəfat etdiyi iddia edilən az yaşlının fotosunu paylaşıb. Hikmət Hacıyev cavabında Ermənistanın faktları yoxlamadan rəsmi səviyyədə yalan və dezinformasiya yaydığını bildirib. Ermənistan Xarici İşlər Naziri rəsmi səviyyədə yalan və dezinformasiya yayanda faktların yoxlanılmasına və miflərin ifşasına ehtiyac var. Yerli polis valideynlərinin nəzarətsizliyi səbəbilə 2 az yaşlının səhlənkarlıq və avtomobildəki yüksək temperatur nəticəsində yuxudaykən vəfat etdiyini təsdiqləyib. Bu, riyakarlıqdan başqa bir şey deyil, Hikmət Hacıyev qeyd edib. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxın Hacızadə də Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın paylaşımına cavab verib. Təəssüf ki, Ermənistan rəsmilərinin ikiyüzlüyünün həddi hüdudu yoxdur. Əks halda niyə bir ölkə raket hücumları və Azərbaycana qarşı təcavüzü nəticəsində 12 uşaq da daxil olmaqla onlarla günahsız uşağı qətlə yetirərkən uşaq ölümlərindən məkril siyasəti üçün suyu istifadə etsin deyə Ayxan Hacızadə qeyd edib. Rusiyalıların 1/4 Ukraynadakı hərbi əməliyyatlarda nüvə silahlarından istifadəyə qarşıdır. Bu barədə RBC xəbər saytı Rusiyada sosioloji araşdırmalar aparan şirkətin hesabatına istinadən məlumat yayıb. Bildirilib ki, sorğu iştirakçılarına sizin fikrinizcə Ukraynadakı əməliyyatda qələbə üçün nüvə silahlarından istifadə tələb olunursa, bu qəbul ediləndir, yoxsa qəbul edilməzdir sualı ünvanlanıb. Sorğu iştirakçılarından 74% bunun qəbul edilməz olduğunu, 11% isə məqbul olduğunu deyib. Avropa İttifaqı ölkələrində hərbi sursat və raket istehsalının genişləndirilməsi planları təsdiqlənib. Avropa Parlamentinin Strasburgda keçirilən növbəti sessiyasında bu barədə qərar verilib. Qurumun məlumatına görə ötən həftə Avropa İttifaqı Şurası ilə razılaşdırılmış mətnə əsasən sursat istehsalına dəstək aktı Ukraynaya hərbi sursat və raketlərin çatdırılmasını sürətləndirməyə və üzv dövlətlərə öz arsenallarını artırmağa kömək etməyə yönəlib. Bu plan sursat və raket istehsalının artırılması üçün Avropa İttifaqı büdcəsindən təcili olaraq 500 milyon avronun ayrılmasını nəzərdə tutur. Plana əsasən 12 ay ərzində 1 milyon sursat istehsal olunacaq. Və son olaraq qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə bu saata bu qədər hadisələrin gedişatını astığı xəbərlə izləməkdə davam edin. Sağ olun, görüşənə qədər.